erkək nam yox gəlir baxın. Deybədi, deybədi. Yaxşı da şey eləmir. Ehu. Belə. Bulamiyotlar sədalarından biz. Yağır bulamiyot yağır. Çikmək verici. Abelə qaçarlar bax. Kətlərində. Ruslar. Abelə qaçarlar. Buradır səkərdir sən. Ürək. Ürək. Oy. Nədə gəldilər? Rəsmi sentyabr döyüşlərində də biz nə idi? Öpürəm. İndi Ağdərə girmişik şükür Allaha. Allahın bu günə şükür. Çəkin də çək. Emi, necəsən? Nə deyə bilərsən? Nə deyə bilərsən? Fərman qaldı cana bax. Yeah!